Türkiye'nin meşhur aktrisası Ayla Alğan 87 yaşında vefat edib. RTV Türkiye kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, o beyninə qan sızması nəticəsində dünyasını dəyişib. Ayla Alğan 1937-ci ildə oktyabrın 29-unda İstanbul'da anadan olub. Fəaliyyəti dövründə bir çox ekran işlərində yer alan Ayla Alğan, ən çox Kurtlar Vadisi Pusu serialının 2015-2016-cı mövsümündə yaratdığı Anadolu Səlcuqlu obrazı ilə yadda qalıb.